Həqiqətən də çox dəhşətli bir hadisədir. Gün ərzində demək olar ki, ən çox müzakirə edilən məsələlərdən biri oldu bu hadisə və hadisənin qeydə alındığı görüntüləri əslində bir çox tərəfdən analiz etmək olar və bu özü Rüfətin də sadaladığı bir sıra mətləblərdən xəbər verir. Rüfət də qeyd etdi və siz görüntülərdə də izlədiniz. Burada sərnişinlərin dayanacaqda gözləməməsi, köşkün satış ərazisinin düzgün seçilməməsi ərazidə, eyni zamanda sərnişin avtobusları üçün ayrıca zolağın olmaması, bütün bunlar əslində məsələ, aktuallaşan məsələlərdir məhz bu hadisədən sonra. İndi biz bu məsələlər ətrafında müzakirə aparacağıq, nəqliyyat eksperti Elməddin Muradlı ilə birlikdə aydınlıq gətirməyə çalışacağıq ki, əslində necə olmalıydı ki, bu kimi hadisələrlə biz üzləşməyək. Elməddin bəy, salamlayırıq, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Elməddin bəy, elə sizlə söhbətimizdə də istəyirik. Biz kadrları yenidən ekranlara gətirək və elə bu görüntülərin üzərindən öz müzakirəmizi aparaq. Çünki sərnişinlər iddia edirlər ki, avtobus dayanacaqdan kənarda saxlayır və buna görə də həmin ərazidə dayanaraq avtobusun gəlməsini gözləyirlər. Siz ümumiyyətlə necə fikirləşirsiniz? Bu prosesə nəzarət necə həyata keçirilməlidir? Biz ilkin yayılan görüntülə baxırıq. Avtobus orada dayanacağa yaxınlaşır, yəni cip tipli dayanacaq burada müəyyənləşdirilib. Orada da mümkün deyil ki, cəmaat çıxıb cibdə yox, kənarda dayansın. Yəni görüntüdən də aydın olur ki, indi köşkün yanında dursalar da o cibə daxil olmaq istəyir. Avtobus ora daxil olmaq istəyir, amma maşını onu arxada sürətlə vurur və gəldiyi sürətlə də görüntülərdən də görürsünüz nə qədər hərəkət edir. Hələ yaxşıdır ki, o anda, yəni hərəkəti davam etdirən anda, qəzadan sonra başqa minik maşınları onun qarşısına çıxmayıb. Onları da yəqin ki, bir traktor kimi alıb qabağına sürüyüb aparıb arasa çırpacaqdı. Ən dəhşətlisi, məsələn, o dəmir ara kəsmələr var həmin yolda. Ora çırpsaydı, insanları doğraya bilərdi. Onlar çox kəsici dəmir alətlərdir, vasitələrdir. Ona görə hələ yaxşı qutarmışıq ki, yəni orada əlavə faciələr baş verməyib. Amma istənilən halda hadisənin baş verməsindən əvvəlki kadrları da izləmək lazımdır ki, o avtobus həqiqətən mi manevr edib yük maşınının qarşısına qəflətən girir, yoxsa elə videodan göründüyü kimi dalqabaq gəlirlər və yük maşını da onu vurur. Niyə vurur? Çünki avtobus cibə daxil olmalıdır, yəni dayanacağa daxil olmalıdır və avtomatik sürəti azaldır. Bu halda yük avtomobilinin sürücüsü qanunun tələbinə görə nə etməliydi? Qarşısındakı maşın tormoz verirsə, o da əyləcədən istifadə etməliydi, vaxtında manevr edib dəyişməliydi zolağını. Və yaxud nə düzgün ara məsafəsi seçməyib birinci yük avtomobilinin. Yəni bizim bu gördüyümüz kadrlardan danışırıq. Ola bilsin ki, situasiya tamam başqadır. Bəlkə bu andan əvvəl avtobus doğrudan da qəfil manevr edib onun qarşısına girib. Bilirsiniz, ən sağ zolaqda baş verir bu hadisə. Avtobus da təbii ki, həmin sağ zolaqla hərəkət eləməlidir. Eyni zamanda həmin yolda qoyulan belə deyək də, nişanlara görə yük maşınları da ən sağ zolaqla hərəkət eləməlidir. Və yük maşınları üçün orada maksimal sürət 70 km/saat götürülür. Hər halda bu qaydaları avtotexniki ekspertiza müəyyənləşdirməlidir ki, sürət həddi aşılıb, aşılmayıb. Və yol polisinin açıqladığı ilkin təəssüratlar da bundan ibarət oldu ki, sürücü qəzadan sonra yerə düşən kimi polis əməkdaşlarına bunu etiraf edib ki, yuxulamışdım. Və sonrakı araşdırmalar da göstərir ki, o gecə ilə rayona gedib, rayondan ot yığıb maşına, gətirib həmin ərazidə kiməsə bunu satmalıymış, oradan da dərsə getməliymiş. Yəni, dünən bu hadisə baş verib, sırağa gün bu dərsdə olmayıb, dekan da bugün açıqlama verdi ki, sırağa gün dərsə gəlməyib, amma dünən gəlməliymiş. Qardaşına da belə deyib ki, yükü boşaldım. Pulumu alım, gedim dərsə. Saat 6:40 radələrində hadisə baş verib, bu da 8-də dərsdə olmalıymış. Xoşbəxtlikdən hadisə o saatda baş verib. İnanın ki, bir saat sonra baş versək, orada çox dəhşətli hallar baş verə bilərdi. Yəni, adam sayı çox ola bilərdi, yolda nəqliyyatın intensiv hərəkəti vaxtına düşərdi. Dediyim kimi, o sürətlə hərəkəti davam etdirir, yəni qəzadan sonra başqa maşınları vura bilərdi. Bu hallar hadisənin yaxşı tərəfidir. Pis tərəfi odur ki, artıq 5 nəfər itirmişik, onun 4-ü elə həmin ərazidə, 8-də dayanan insanlardır. Bu özü də bir məsələni gündəmə gətirir ki, vətəndaşlar, yəni sərnişinlər avtobus dayanacağında avtobusu 8-də gözləməlidirlər. Avtobus çatmamış, tökülüb yolun hərəkət hissəsinə çıxmamalıdırlar.
Bəli, Çox Elmətin bəy, təəssüf. haqlısınız. Burada bir sıra məqamlar var əslində qəzaya səbəb olan. Siz belə deyək, hadisənin baş vermə vəziyyətini izah etdiniz bizim üçün. Bu kimi halların daha az yaşanması üçün hansı zəruri tədbirləri həyata keçirmək lazımdır? Nəzərə alsaq ki, ərazidə köşkün yerləşdiyini biz xüsusilə vurğuladıq. Məsələn, həmin ərazidə satış obyektinin yerləşməsi nə qədər uyğundur? Köşklərin satış ərazisilərinin həmin ərazilərdə yerləşməsinə hansı qurum tərəfindən nəzarət edilir? Bu mexanizm necədir? Necə icazə verilir onlara ki, nəticədə bu kimi problemlər yaşananda, belə deyək, köşklər də hadisəyə əsas səbəblərdən biri kimi rol oynayır? Yo, inanın ki, o zərbənin qabağında burada köşk yanır. Köşk orada olmasaydı, daha çox insan o avtobusun Təlafat. Altında qalardı, daha ağır fəsadlar verəcəkdi. Bu köşkləri ora Bakı Şəhər İcra Hakimiyyətinin ticaret departamenti yerləşdirir, onun icazəsi əsasında yerləşdirilir və belə ta qədimdən, yəni qədimdən deyəndə elə sovet dövründən biz gözümüzü açıb Bəli. Həmişə dayanacağında bir köşk görmüşük. Köşklərin indi təhlükəsizlik baxımından yerləşdirilməsi belə bir məsələ hələ mən indiyə kimi rast gəlməmişəm, amma burada da köşkün bir günahı yoxdur. Yəni tam səmimi deyirəm. Aha. Köşk əksinə zərbənin qarşısını aldı bu situasiyada. Yəni əsas zərbə ilə o köşkə dəydi. Burada yəni bilirsiniz nə baş verir. Qanunsuz sərnişin daşıma, qanunsuz yük daşımalara qarşı mübarizədən danışanda bəzi insanlar çıxır sosial şəbəkələrdə, başqa-başqa platformalarda başlayır ki, bəs insanlar çörək aparır evinə, bəs necə olacaq, onun dolanışığı. Bəli. Başa düşürəm, yəni o dolanışığı gündüz də eləyə bilərdi. Yəni buna kimsə bir söz demir ki, onsuz da qanunsuz sərnişin daşıma fəaliyyəti ilə məşğuldur, yük daşıma fəaliyyəti ilə məşğuldur. Amma gecəni yatmır, fikirləşir sabah dərsdə olmalıyam, gecə gedirəm yük gətirməyə. İnsan yanında heç kim yox, mürgülüyür və belə hadisə baş verir. Haqlısınız Elmətin bəy, təşəkkür edirik sizə. Burada müxtəlif faktorlar var. Biz çalışdıq sizlə bunlara aydınlıq gətirək. Minnətdarıq sizə. Çox sağ olun ki, bağlantını yaratdınız və bizim sualları ətraflı şəkildə cavablandırdınız.